Sırada bir süjetimiz var. Deməli, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təqdim etdiyi bir sıra elektron xidmətlər artıq e-sosial tətbiqindən MyGov platformasına inteqrasiya olunub. Yenilikdən sonra pensiyaçılar üçün nəzərdə tutulan xüsusi barkod sistemində MyGov üzərindən fəaliyyət göstərir. Mövzu ilə bağlı bir süjetimiz var. Diqqətlə baxaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Tərəfdaş layihəsi çərçivəsində təqdim olunan güzəştlər artıq MyGov platforması üzərindən əl çatan olub. Layihədən yararlanan şəxslər xüsusi barkod vasitəsilə müxtəlif xidmət və satış məntəqələrində endirim əldə edə bilirlər. Yaşa, əlilliyə, ailə başçısını itirdiyinə görə müavinət pensiya alan şəxsləri əhatə edir. Həmən şəxslər seçilmiş marketlərdə, klinikalarda, apteklərdən yararlana bilərlər. Birinci istiqamət post terminalla, yəni təqaüd kartından ödəniş olunan zaman endirim olur. İkinci istiqamət MyGov mobil tətbiqindən ibarətdir ki, mobil tətbiqdə pensiyaçılara özəl olaraq pensiyaçı barkodu açılır. Həmən barkodları kassirlərə kassada təqdim etməklə endirim əldə edirlər. Barkod təqdim olunan tərəfdaş obyektlərində istifadə olunur və hər hansı limit yoxdur. Endirimlər MyGov mobil tətbiqini yükləyərək qeydiyyatdan keçmək lazımdır. Orada ana səhifədə pensiyaçılara barkod təklif olunur ki, pensiyaçı barkodu. Həmən barkodları seçilmiş marketlərdə, apteklərdə, klinikalarda göstərməklə endirimlərdən yararlana bilərlər. Layihə çərçivəsində tərəfdaş müəssisələrin siyahısı da mütəmadi olaraq yenilənir. Vətəndaşlar həm platforma, həm də qaynar xətt vasitəsilə ətraflı məlumat əldə edə bilərlər. Tərəfdaş siyahısından tanış olmaq üçün Sosial Tərəfdaş az saytında tanış olmaq olar. Vətəndaşlar isə layihənin qaynar xəttinə müraciət eləyə bilərlər. Artıq məlum olduğu kimi MyGov platforması dövlət xidmətlərini bir mərkəzdə birləşdirən vahid platforma kimi fəaliyyət göstərir. Eyni zamanda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin elektron xidmətlərindən yararlanmaq üçün, həmçinin pensiyaçı barkodundan yararlanmaq üçün MyGov platformasına keçid olunmuşdur. Qeyd edək ki, sözü gedən layihə 2023-cü ilin 20 noyabr tarixindən davam edir. Bu da belə maraqlı layihədir. Endirimlərdən yararlana bilərsiniz. Bəli. Nəzərinizdə olsun, hörmətli pensiyaçılar. Belə addımların atılması yaxşıdır.